Daxili işlər orqanlarının əməkdaşları tərəfindən sanitar karantin qaydalarını pozaraq koronavirusun yayılmasına şərait yaradan şəxslərə qarşı mübarizə tədbirləri davam etdirilir. Daxili işlər nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Sumqayıt şəhərində keçirilən növbəti tədbir zamanı 11-ci mikrorayon ərazisində yerləşən idman treynajer zalının qadağan olmasına baxmayaraq fəaliyyət göstərdiyi müəyyən edilib. Polislər baxış zamanı həmin zalda olan ümumilikdə 18 nəfəri aşkar ediblər. Onlardan 3 nəfəri yetkinlik yaşına çatmadığı üçün profilaktik söhbət aparlaraq sərbəst buraxılıb. İdman zalında olan 12 nəfər barəsində inzibati protokol tərtib edilərək hər biri cərimə edilib. Həmçinin obyektin sahibi Rəşəd Xudaverdiyev və daha 2 nəfər işçisi saxlanlaraq polis idarəsinə gətiriliblər. Obyektin sahibi müvafiq olaraq 4000 manat işçilərin hər biri isə 200 manat məbləğində cərimə ediliblər. Polis əməkdaşlarının paytaxtın Nizami rayonunda keçirdikleri növbəti tədbir zamanı isə qanunlara zidd olaraq işləyən kafe aşkar edilib. Araşdırma zamanı Dostlar kafesini icarə əsasında işlədən paytaxt sakini Həsən Bağırovun müştərilərə yerində xidmət göstərdiyi müəyyən edilib. Obyektin kabinetlərinə baxış zamanı ümumilikdə 13 nəfər müştəri müəyyən edilib. Onlardan hər biri, eləcə də kafe ni işlədən Həsən Bağrov barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib edilərək cərmələnildilər.